Haber verdiğimiz kimi Hikmet Hacıyev İsrail'in nüfuzlu gazeti İsrail Hayom'a müsahibə verib. Müsahibəsi zamanı jurnalist Hikmet Hacıyev'e belə bir sual ünvanlayıb. Washington'daki Yahudi lobbisi ilə əlaqə saxlayırsınız? Hikmet Hacıyev isə belə cavablayıb. İsrail ilə əlaqələrimiz bütün sahələrdə əladır. Eyni zamanda İsrail-Azərbaycan əlaqələri də Yahudi xalqı ilə Azərbaycan xalqı arasındakı dostluq üzərində qurulur. Bizim üçün lobby deyilən bir termin yoxdur. ABŞ-da yaşayan Yahudilər Azərbaycanın dostudur və dostluğumuz dünyanın hər yerində olduğu kimi eyni təməl əsaslanır. ABŞ-dakı Yahudi təşkilatları Azərbaycanın mesajını çatdırmaqda bizə böyük kömək edir. Bu ideya bölgədə yeni əməkdaşlıq sahələri, Cənubi Qafqazda sülh və sabitlik yaratma səylərinə əsaslanır. Azərbaycanda fərqli mədəniyyətlər və dinlər uzun illərdir birlikdə yaşayıb. Azərbaycanda yaşayan Yahudilərin və dünyadakı Yahudilərin bizə kömək etdiyini görməkdən qürur duyuruq. Çox adam bunu İsrailin dövlət maraqları kimi təqdim etməyə çalışır, lakin gəlin keçmişə baxaq. Məsələn, Azərbaycan Xalq Cümhuriyyəti Parlamentinin sədri Əlimərdan bəy Topçubaşov Parisdən Nəsib bəy Yusif bəyliyə yazdığı 8 iyul 1919-cu il tarixli məktubunda qeyd edir. Amerika Yahudiləri ilə müəyyən əlaqələr var. Onlar ermənilərin apardıqları səs-küylü təbliğatın qarşısını almaq, ilk növbədə isə güya sentyabrda baş vermiş kütləvi erməni qırğınları ilə əlaqədar ittihamların doğurduğu xoşagəlməz təəssüratı dağıtmaq üçün Amerikaya bir neçə adam göndərməyimizi təkidlə məsləhət görürlər. Ümid edirəm ki, tezliklə Amerika mətbuatında bizim haqqımızda daha səhih məlumatlar yayılacaq. Yahudilər o vaxtdan Azərbaycanı dəstəkləyir, halbuki o vaxtlar heç İsrail dövləti yox idi.